Hər şey sağ olun dostlar, mən Abdullah. Kripto Qazan kanalına xoş gəlmişsiniz. Yenə hər zaman kimi burada kripto haqqında söhbət edib pul qazanmağa çalışacağıq. Bugün əlimizdə olan 2 coin var, amma bu coinləri necə girmək lazım, nə vaxt girməsini də ən axıra deyəcəm. İstəyən axırıncı baxa bilər, amma əvvəldən baxmamız sizin xeyriniz olacaq. Çünki çox dəyərli məlumatlar var əvvəldə də. Yəni biz ilk olaraq biz bu işin üstündəyik və neçə ildir kriptodayıq və bizim bəzi analizlərimiz var. Bunları sizə çatdırmağa çalışacağım. Ümumi olaraq ilk olaraq piyasa analizindən başlayaq. Hansı ki, dəmirbaş coinlər, Bitcoin və Ethereum-dan başlayaq. Bitcoin anlıq qiyməti bugün $75.000 səviyyələrine gəldi, $75.900 səviyyəsindən gerilədi hətta. Bu normal olsa, çünki piyasa demək olar neçə vaxtı şortdadır, 120 milyon şortlara gəlib, amma düzəltmə verdi, 66 milyon qalxdı, 75 milyon və bu düzəltməni hara kimi verəcək, onu haqqında verildi. Yəni, ümumi görüşlər bu yöndədir ki, yəni şort piyasada olanları likvid eləmək üçün piyasada ən böyük likvid nöqtələri 76, 80 və 84 min səviyyələridir. Mənim şəxsi fikrimdə 84 min səviyyəsini keçəcək deyil. Əgər short payısı axtaranlar üçün məsləhətim ola bilər ki, siz 76 mindən asta-asta 1x-də shortlamağa başlaya bilərsiniz. Məsələn, tutaq 76 mindən short açdınız, 78-ə getdi, yenə artırırsınız. Amma bu balansınızın hər dəfə 10%-ni, az bir hissəsini artırır. Ortalama qiymətimiz 80-ə gəldi, amma buradan sonra Bitcoin çox veriləcək və bu Ethereum-da daxildir. Çünki yəni, bilənlər bilir ki, Ethereum-da Bitcoin qardaşlar, bunlar eyni hərəkətdir, eyni vəşəkdə qalxır, eyni şəkildə düşür. Yəni, Bitcoin 80 milyonda çox ehtimal Ethereum-da 2600-2700 səviyyələrdə olacaq. Daha da 2750-dən bir şortlamaq məncə Ethereum-da ən ideal seçimlərdən biridir. Təbii ki, yatırım tövsiyəsidir. Yəni, piyasa bu yönə gedir. Çünki bildiyiniz kimi piyasanın düşüşünə əsas səbəblərdən biri müharibə idi, oydu, buydu və bunlar da günün sonu yekunlaşmağa başlayır. Və hətta bugünkü, yəni bu 72 milyon, 76 milyon olan qalxış, 8% olan qalxışın əsas başlıca səbəbi Trumpın çıxıb açıqlama verməli ki, biz İranla yenidən invasiya ötürəcəyik. Çünki yəni onlar istədiklərini müharibə yolu əldə etmədilər məsələn. Bunlar çox uzun bir söhbətlərdir. Bundan danışmağa ehtiyac yoxdur. Amma söz ki, yəni günün sonunda Trump İranla yenidən anlaşma sağlamağa çalışır. Bu da hansı ki, piyasanın şahlanmasına gətirib çıxardır və Trumpın yanaşı, İsrail də öz növbəsində Livanla bir danışıqlar aparacaq. Yəni bu iki danışığın ikisindən də xoş cavab gəldiyi təqdirdə, yəni piyasanın hal ediləni siz fikirləşin. Yəni rahat 80 min səviyyələrə gedəcək Bitcoin. Amma bu demək olar müharibə bitdi və füsur 80 mindən qalacaq deyil və buradan düşüş başlayacaq. Çünki insanlar artıq yəni bir füsur düşüş hamı qutarda alacaq və burada piyasalar böyük hansı ki market makerlar var, onları oradan satmağa başlayacaq və çox gələcək. Ümumi yönlü görüş bu tür şəkildədir. Siz də bunları dəyərləndirə bilərsiniz, özünü analiz edə bilərsiniz. Bizim Telegram qrupumuza qatıla bilərsiniz ki, hansı ki orada da çox aktiv söhbətlər idi və hər gün çox böyük traderlər var orada və anlıq gələn məlumatlar da biz orada paylaşırıq Telegram səhifəmizdə. Belə, yəni piyasa ümumi analizi bu şəkildədir və fürsətdə gördüyüm, yəni bizim mənim öz komanda yoldaşlarımın analizimiz və gördüyümüz hətta 2 dənə coin seçəcəmizdir və biri coin'i daha sonra birisi hissə sənədi kimi qiymətləndirə bilərsiniz. İlk deyəcəyimiz proyekt Tao'dur. Bu da iş qiyməti normal səviyyədə, amma bu coin geriliyib oynayır və bizim kəsb fikrimizdə dəstək qiyməti olan 230-a qədər geriləyəcək və hətta bu 230-dan 213-ə qədər oradan arada long götürə bilərsiniz. Amma burada təbii ki, bu coin risklidir dostlar. Bu dəmirbaş coinlər kimi deyil ki, sən buna güvənib nəsə böyük bir yatırım edəsən. Burada sadəcə onu edə bilərsiniz. 1x-lə, 2x-lə riskli nəzərə alacaq şəkildə 3x-ə kimi hətta siz coin-də 230-213 arasında long götürə bilərsiniz. Bu da eyni Ethereum və Bitcoin prinsipi kimi, yəni müəyyən hissəli şəkildə. Məsələn, $1000 balansınız var, bunu $100 ilə 230 long açdın. Sonra bu düşdü 225-ə, bir $100 orada yatırdın. Daha sonra bu düşdü 210-20-yə, 215-ə, $100 orada yatırdın. Artıq sənin $300 payı girişi olacaq 225-lərdə məsələ. Bu yenidən 260-a qalxacağı təqdirdə sən 10-15%, hətta 20%-ə qədər olan sənin öz qazancın olacaq. Yəni bu belə bir fürsətdir. İkinci deyəcəyim fürsət nədir? İkinci deyəcəyim fürsət neftdir. Bəli, bu neft sözünü mənim ağzımda bəlkə bir dəfə deyirsiniz. Çünki biz hissə sənədləri ilə maraqlanmırdıq. Bizim forex piyasasında yəni bir işimiz, gücümüz yox idi. Amma Binance bunları yeniliyi gətirdi. Qızılı gətirdi, gümüşü gətirdi və nefti də gətirdi. Və günümüzdə bunlar bizə normalda Bitcoin ilə daha çox qazanc verəcək, daha çox potensiala sahib şeylərdir. Çünki bunlar yəni analizi onlara nisbətən daha güclüdür. Neftdə isə dostlar vəziyyət bu şəkildədir. Müharibənin təsiri neft kərəçarxa vurmuşdur. Müharibə bitməyə tərəf gedir və bu təbii ki neftin geriləməyə səbəb olacaq. Mənim şəxsi düşüncəmə görə bunlar yəni İsrail ilə İran anlaşacaq və neft buradan 80.6, 70.7 səviyyələrinə geriləyəcək.
Amma o səviyyələrdən aşağı düşəcəyinə inanmıram, çünki o da çox böyük trendsə var, cəmiyyət oradan almağa çalışacaq. Çünki bildiyiniz kimi 21-ci əsrdəyik, müharibə əsridir və yeni bir müharibənin çıxmayacağını heç kim qaranti verə bilməz. Və buradan 70.6-dan sizin açacağınız don, 70.7-dən açacağınız don 85-lərdə, 90-larda, indi o sizin nə vaxt xeyir götürər, nə qədər xeyir götürəcəyinizə baxır, orada sizə qəşəng seçimdə qazanc verə bilər. Yəni bu da fürsətlərdən biridir. Təbii ki, mən yatırım tövsiyəsi vermirəm. Bu bizim qərarlaşdırdığımız ekip olaraq özümüzün eləyəcəyimiz, bizim valideynlərin, bizim balansımızı idarə edəcəyimiz yol bu şəkildədir. Mən bunları sizə açıq paylaşıram ki, daha sonra qazancımız da olanda sizinlə belə biz də qazanaq və yəni siz də görün ki, yəni qazanmaq mümkündür, qazanmaq olur, düzgün analizlə, düzgün strategiyalar, pul qazanmaq kripto piyasasında o qədər də çətin deyil. Sadəcə səbirli olmalısınız, bir növ tamaşalar eləməməlisiniz. Məsələn, siz deyək, gəlirsiniz, vaxtınızın 70.80-dən $1000 balans satsınız. Qızıl qalxdı oldu 85-90, sizin artıq $1000 olub $2000. Siz bilə-bir qazanc götürmüsünüz və hətta buradan sonra siz oturub desəz ki, yox, neft buradan təzədən $120 var gedəcək, mən buradan işləmə bağlamıram və s. Bu artıq biraz az gözlü olar. Çalışın özünüzə bir hədəf qoy və hədəf uğrunda, hədəfinizə uyğun şəkildə hərəkətlər əldə edin. Mənim danışacaqlarım bugünlük bu qədərdir. Hər hansı bir sualınız olsa, özünüz bilirsiniz ki, 7 Telegramda daxtiqanın yorumları yazıb cavablaya bilərəm. Yavaş-yavaş videoların sayı artır, biz əvvəlki prinsipimizə, əvvəlki vəziyyətimizə geri qayıdırıq. İnşallah hər şey daha yaxşı olacaq. Yəni mən əvvəlki abdullah deyiləm, ətrafındakı insanlar əvvəlkilər deyil. Yəni tövsiyələrinizi də yaza bilərsiniz. Çox sağ olun videonu izlədiyinizə görə. Mən əminəm ki, deyin hər şey çıxacaq. Sağ olun.